yoxsa ki namaz qılıram, oruç tuturam, günah eləmirəm, bəsimdir. Xahiş edirəm belə düşünməyin. Bəsimdir sözü deməyin. Xahiş edirəm deməyin. Mənəviyyatda bəsimdir sözü demək ölümə bərabərdir. Ona görə dayanmağa səbəb olan əməllər və xislətləri xüsusi pisliyib dinimiz. Ucub eşitmisiniz, ucub. Ucub bir xüsusiyyətdir də insanda. Ucubun mənası özündən razılıqdır. Özündən razılıq Peyğəmbər görünnə kəskin söz deyir. Deyir, ibadət edib özündən razı olmaqdansa günah edib özündən narazı olmaq daha yaxşıdır. Bilsiniz niyə görə? Çünki özündən razı oldun, dayandın. Dayanmaq o qədər pisdir ki, deyir, itayət dayanmağa səbəb olacaqsa, ondansa günah elə günahdan peşman olub inkişaf elə bu daha yaxşıdır. İnkişaf görünnə nə qədər əhəmilidir. Hər hansı itayət dayanmağa səbəb olacaqsa, deyir, hələk oldu o insan. Şeytan belə demir ki, mən birini günaha çəkəndə onu bədbəxt edirəm, belə demir. Deyir ki, bir üstü insanın nə vaxt mənimdir ki, ona tam hakiməm? Sizcə nə vaxt? Demir ki, mən günaha çəkəndə ona hakiməm. Deyir ki, ibadətini birinin gözündə böyüdürəm, özündən razı olur, inkişafdan qalır. Şeytan deyir, artıq o mənimdir. Günahkarın qayıdış yolu var. Bunun qayıdış yolu çətindir. Özündən razı adamın qayıdış yolu çətindir. Ramazan ayına daxil oluruq, çox mübarək aya daxil oluruq. Saatlar qalıb Ramazan ayının gəlişinə. Artıq şam azanı veriləndə inşallah Ramazan ayının hilalı doğacaq bu gecə. Ramazan ayına daxil olarkən mən sizə bir hal deyim, kiçik qardaşınız kimi peşman olmasınız. 50 boş adamlar kimi daxil olun Ramazan ayına. Ramazan ayına daxil olarkən nəyisə söykənib daxil olmayın. 50 boş adam kimi heçnəsiz elə belə bu gün dinə gəlmisiniz. Elə bil ki ömrünüz günahda keçib bir dənə də yaxşılığınız yoxdur bu şəkildə ramazan ayına daxil olun dindarlığın ən böyük bəlası qururdur qurur özündən razılıq təkcəbbür dindarın ən böyük belası budur ki, hey gözü günahkarlara baxır. Ramazan ayında isti gündə oruç tutur, baxır biri küçədə siqaret çəkə-çəkə gedir, özündən razı olur, özünü qəhrəman bilir, yavaş-yavaş başı qalxır, yavaş-yavaş qolunun altına qarpuz ki, mən oruç tuturam, bu bədbəxtə bax, bu biçariyə bax, falan-falan, falan onunla da bədbəxt oldu. Onunla da bədbəxt oldu. Amma mömin o adamdır ki, baxsın desin, o məndən üstündür düz də oruç tutmayıb. Amma mən bilmirəm Allahın məndən gözləntisi nədir, ondan nədir. O hansı müddətdə formalaşıb? O nə qədər həqiqətdən başa düşüb? Mən nə qədər başa düşmüşəm? Dindarlıq budur ki, artdıqca baş aşağı düşsün. Dindarlıq budur. İnsan daha borclu hesab eləsin özünü. Yolu getdikcə başın qalxırsa, ayağının altını görmürsə, bil ki, təhlükəli yoldasan. Bil ki, təhlükəli yoldasan. Bindarlıq budur ki, artdıqca narahatçılıq da çox alsın. Özü də bu istirab acı istirab deyil, stress deyil bu. Stress deyil bu. Bu istirab şirin istirabdır, şirin qəmdir. O adam ki, daha yaxşı olmağın qəmiylə qəmlənir, onun qəmi onu yormur, onu stressə salmır. Bu qəm insana xoşluq verir, sevinç verir eyni zamanda. O adam ki, inkişaf etmək qəmiylə qəmlənir, onun qəmi də şirindir, qəmi də dadlıdır. İnsan dayandısa xarab olur, vücudu üzr istəyirəm sizdən, iylənir, psixoxu verməyə başlayır. Təzliyənin mənası budur ki, yuxarı getdikcə get, bir hədd yoxdur, dayanmaq ölümdür bu yolda. Biri ki, yaxşı adam oldu, biri dinə gəldi, demir, vəssalam, şükür, bitdi. Belə demiməyik. Biri dinə bu gün gəldisə, deyək maraqlıdır, görək axırı nə olacaq. Maraqlıdır. Görək yaxşılıqlarda hara qədər gedəcək, yol indi başlanır. Maraq bundan sonradır. Görək nə qədə gedəcək. Yaxşı adam diyandsa ən qatı cinayətkarə çevrilir. Da nə deyim sizə? Nə, nə deyim bundan artıq nə deyim? Şeytanın günahı nə idi? Şeytanın günahı budur ki, diyandı, diyandı. Oldu şeytan. Şeytan olmağın yolu budur. Və nəviyyətdə diyanmaq. Tarixə baxın, yaxşı olub. Yaxşılıqda diyanan insanlar elə cinayətlər eləyib ki, heç bir zina edən, şarab içən o cinayətlər eləməyib. Tarixin bütün cinayətlərini kim eləyib? İman başı kəsənlər kimlərdir? Dinə gəlib dində bir, bir sıra əməllər eləyib, qürurə qapılıb, özündən razı olub diyanan adamlar. Bundan o yana nə deyim sizə? Görün hansı cinayətlərə imza atıblar? Sizcə bu təsadüfdür İbnülcəm Əlinı öldürsün. Sizcə bu təsadüfdür Şimr İmam Səidun başını kəssin. Allah bir araq içən, bir zinayeliyən tapmırdı ki, gəlsin Əlinı öldürsün. Allah bir günahkar oğurluq eliyən tapmırdı gəl İmam Səidun başını bədənindən ayırsın. Xeyr İmam Səidun başını bədənindən ayıran piyada 20 neçə dəfə Həccə gedən adam olmalıdır. Belə adamların içindən birini seçir. İmam Hüseynə (ə.s.) Hzrətə (ə.s.) başına qılınc zərbəsi vuran gecələr ibadət edib gündüz oruç tutan adam olmalıdı, amma hansı səviyyədə o ibadətinə qürurlanan və inkişaftan duyanan. Qürur gəldisə özündən razılıq gəldi, bu dayanma nöqtəsidir. Tarixin bütün əsas cinayətlərini bu adamlar eləyib və bundan sonra da edəcəklər. Bütün cinayətlərin bu gün də əsas iştirakçıları belə insanlardır. Yaxşı yola çıxdınsa təhlükələr təzədən artır. Çünki yaxşılıq adama mane ola bilər inkişaf eləməyə. Həsəd nə zaman olur? Mən yaxşıyam, daha yaxşını görəndə. 6000 illik ibadəti olmasa idi şeytanın adəmə paxıllıq eləməzdi. Dedi mən 6000 ildir sənə ibadət edirəm,dirsən get buna səcdə elə. Yaxşılıqlar səbəb oldu suqut eləməyinə. İbadət səbəb oldu təkəbbür eləməyinə. Yaxşılıqlar gəlir ən təhlükəli vəziyyət yaranır. O zaman ki insan yaxşılığa qəna oldu. Beşon yaxşı əməllədi. Təkəbbür adamı bürüdüsə, deməli, yəni bəsdir. Mən artıq çatmışam. İnsan daim inkişafda olmalıdır. Sözümü bitirirəm sizə Rəşad xəbər verirəm ki, sözümü tez bitirirəm. Bu sən gün altında deyənan insanlar var, mən onlardan üzr istəyirəm. Hər dəfə mən narahat oluram ki, onlar issi də qalır məndə. Həftədə bir dəfədir, dəstlər olsaydı, soxlu bu marif, İslam marifi yayılsaydı bu qədər danışmağa ehtiyac olmazdı. Mən heç elə bilməyin ki, burada könül xoşluğu ilə danışıram. Sadəcə olaraq bu mövzular o qədər işlənməyib ki, danışılmayıb ki, indi başlayırsan məcbur olursan ki, izah edəsən, açıqlayasan. Demirəm əstəfərullah, burada insanlar başa düşən insanlardır. Sadəcə mövzular işlənməyib. Ona görə məcbur oluram ki, biraz geniş danışım və hər dəfə də buna görə narahat oluram. Sözümün bu yerində Həzrət Ələlə salam mənim yadıma düşür. Hər dəfə bilmirəm bu mövzu gələndə bu ayın, Ramazan ayının şahidi Əli ibn Əbu Talib insanın gözünün önündə canlanır. Kəbədə doğulan şəxs. Allah Əli'dən nə qədər arxayındı ki, Əlini qırır bürüməyəcək. Onu Kəbədə dünyaya gətirir. Gör nə qədər bundan arxayındır. Gör nə qədər arxayındır ki, bu kişini bir zərrəyə qədər qırır və təkcəbbür bürüməyəcək. Odur ki, öz evini ona doğum evi qərar verir. Kəbənin içində dünyaya gəlir. Allah Ali'dən nə qədər arxayındı ki, peyğəmbərin dili ilə bu sözü çatdırır. Zərbətü Aliyyin və Məlxəndəq əfzəl min ibadətissəqalein. Bir zərbəsi insan və cinin qiyamətə qədər elədiyi ibadətlərdən üstündür. Görün nə qədər arxayındır. Bir bir kəlmə bir dənə mənim kimi birisi tərifleyir, başı gözəllənir. Allahın rəsulu bunun barəsində bu sözü deyir. Allah arxayındır. Əlini qurur bürüməyəcək. Heç zaman bürüməyəcək. Arxayındı ki 300-dən çox ayədə Quranda onu tərif eləyir. Arxayındı ki o peyğəmbərin yerində yatır, onun bir nəfəsi bizim hamımızın ibadətimizdən üstündür. Arxayındı ki Xeybər qallalarının fəthində bir neçə nəfər peyğəmbər göndərir, əl boş qayıdırlar. Düşməni arxa çevirib qayıdırlar. Peyğəmbər buyurur: "Səbəh bayrağı elə bir şəxsə verəcəm ki, o Allahı və Rəsulunu sevir, Allah və Rəsul onu sevir." Ən gözəl tərifləri onun barəsində deyir ən gözəl tərifləri. Amma baxın yanaşmasına, özünə görnəcə yanaşır. Şəbaniyə xütbəsidir. Bəliyyə bu gün. Şəban ayının son cüməsidir. Peyğəmbər danışır Ramazan ayının fəzilətindən. Bu qədər savab yığmış Həzrət Əli nə qədər savab yığıb? Dedim də savablarının bir hissəsini dedim. Digərsən də bəsdir də. Görünnə soruşur. Xutbə bitən kimi qalxır ayağa ya Resulullah. Bu ayda ən üstün əməl hansıdır? Yəni mən yenə də istəyirəm inkişaf eləyim. Dayanmaq yoxdur. Ən üstün maraqlandırır əlini. Ən üstün əməl əlvərəən məharimillah. Bu ayda ya Əli, ən üstün əməl günahlardan çəkinməkdir. Onu deyən kimi peyğəmbər birdən üzünün rəngi dəyişir, çöhrəsi dəyişir və ixtiyarsız gözündən yaş axmağa başlayır. Həmə baxır peyğəmbərə, Ələyləssalam da baxır. Ata-anam sənə fəda olsun ya Rasulullah. Ağlamağının səbəbi nədir? Buyurur ki, Əli, elə bil gözümlə görürəm ki, bu ayın gecələrindən birində insanların ən bədbəxti qılıncla vurub səni şəhadətə çatdırır. Bu sözü deyəndə Əli nə soruşsa yaxşıdır. Əfiyə salamətin min dini ya Rasulullah. O zaman müsəlman kimi öləcəm. O zaman mən imanda olacam. Dünyanı heyrətləndirir, mat qalır dünya ki. Bu nə şəxsiyyətdir? Bir adamın ki doğum evi Kəbə ola. Bir adamı ki Allah yorulmadan Quranda tərif elleyə. Bunun sualına bax. Elə bil bu gün namaza dinə gəlib deyə görəsən öləndə də müsəlman olacam. Peyğəmbər buyurur: "Bəli, mən dedim sən şəhid olacaqsan. İman sənin ətvə və qana va qarışıb. İman ətvə qana va qarışıb. Narahatçılığı bitdi, əlinin xeyriyə nə bitmədi?" yenə bitmədi. Qurur götürdü Hzrət Əlinə, yenə də qurur, qururlanmadı. Bu narahatçılıq nə vaxta qədər davam edir? O zaman ki İbn Mülcəmin qılıncı başına enəndə deyir: "Fustu və Rəbbil Kəbə". Bu sözün mənası budur ki, nicat tapdım Kəbənin Rəbbinin adı olsun. Axır ki arxayın oldum ki, mən imanla öldüm, mən namaz üstə şahadətə çatdım. Peyğəmbərin sözünə inanmır, xeyrə əstaflə inanır, amma yadından çıxardır. Tərifə eşitmir. Dirə peyğəmbərin ağalığıdı məni tərifləyir. İstənilən yaxşı sözü Allahın ağalığına yazır. Peyğəmbərin ağalığına yazır. Deyim mən kiməm ki, hansı tərifə layiqəm? Bilə bilirsiniz bu Həzrət Əlinin xüsusiyyətidir ki, məsəl istisna adamlarda bu xüsusiyyət olur. Xeyr, yol budur. Bunu bizə başa salmaq istirlər ki, yol budur. Yol budur ki, getdikcə gedəsəm və getdikcə Allah qarşısında kiçiləsəm və kiçildikcə böyüyəsən. Hey, yuxarı baxasan, özündən yuxarı baxasan, dayanmayasən. Ax Ramazan ayı öncəsi mənim sizə əziz qardaşlarıma ən hesab edirəm ki, dəyərli nəsihətim deyəndə böyük çıxar, ən dəyərli sözüm bu ola bilər ki, Ramazan ayının astanasında çalışın ki, çox istifadə etmək, bəhrələnmək fikrində olaq. Allah bizə bu ayın feyzindən bir nəsib eləməsini inşallah.